İşğaldan azad edildikdən sonra Xankəndi şəhərindəki tibb müəssisəsində ilk cərrahi əməliyyat icra olundu. Bu barədə az sonra daha ətraflı məlumat təqdim edəcəyik. Sabahınız xeyir olsun, dəyərli izləyicilərimiz. Həftənin ilk günündə hər birinizi salamlayırıq. Studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Bugün Tehranda Xarici İşlər Nazirlərinin 3+3 formatında görüşü keçiriləcək Gürcüstan iştirakdan yenə imtina etdi. İsrail-Həmas müharibəsi digər ölkələrin ərazisinə keçə bilər. Netanyahu Livana xəbərdarlıq etdi. Pentagon isə İsrailə dəstək üçün ordu göndərə biləcəklərini açıqladı. Toronto-Dehli reysini yerinə yetirən təyyarə Bakı havalimanına təcili eniş etdi. Azərbaycan Hava Yolları məlumat yaydı. İndi isə daha ətraflı. Hikmət Hacıyev növbəti dəfə mina terrorundan yazıb. Prezidentin köməkçisi ölkəmizin mina təhlükələri haqqında qlobal məlumatlılığın artırılmasına töhfə verəcəyini qeyd edib. Azərbaycanın amputi futbol komandası əsasən mina partlayışı qurbanlarından ibarətdir və ümid edirəm ki, onlar tezliklə Dünya Amputi Futbol Çempionatında iştirak edəcəklər. Bu barədə Prezidentin köməkçisi Hikmət Hacıyev X sosial şəbəkəsindəki hesabında yazıb, Azərbaycan Ermənistanın 30 ildir davam edən işğalı nəticəsində minalarla dünyanın ən çox çəkilən ölkələri sırasındadır. Ümid edirəm ki, güclü futbolla və Sport for Peace konsepsiyası çərçivəsində Azərbaycanın amputi futbol komandası ölüm toxumları minaların təhlükələri haqqında qlobal məlumatlılığın artırılmasına töhfə verəcək deyə Hikmət Hacıyev qeyd edib. Bugün Azərbaycan və Türkiyə ordularının birgə taktiki təlimləri başlayır. Təlimlərin Bakı şəhəri Naxçıvan Muxtar Respublikası və azad edilən ərazilərimizlə daxil olmaqla bir neçə istiqamətdə keçirilməsi planlaşdırılır. İki ölkənin quru qoşunları arasında dostluq, əməkdaşlıq və qarşılıqlı fəaliyyətin gücləndirilməsi, bilik və təcrübə mübadiləsi məqsədi ilə həyata keçiriləcək Mustafa Kemal Atatürk 2023 təlimləri Türkiyə Respublikasının yaradılmasının 100-cü il dönümünə əsr olunub. İki gün davam edəcək birgə taktiki təlimə Azərbaycan və Türkiyənin müxtəlif qoşun növündən xeyli sayda texnika, artilleriya və aviasiya vasitələri, eləcə də mühəndis texnikası və kiçik botlar cəlb olunacaq. Bugün Tehranda baş tutacaq 3+3 formatında görüş Azərbaycan, Türkiyə, Rusiya, İran, Ermənistan və Gürcüstan Xarici İşlər Nazirləri səviyyəsində keçirilməsi gözlənilsə də, rəsmi Tbilisi iştirakdan imtina edib, səbəbini süjetdən biləcəyik. Gürcüstan oktyabrın 23-də Tehranda 3+3 regional formatı çərçivəsində Azərbaycan, Ermənistan, Gürcüstan, İran, Rusiya və Türkiyə arasında keçirilməsi planlaşdırılan görüşdə iştirak etməyəcək. Bu barədə Gürcüstan Xarici İşlər Nazirliyi məlumat yayıb. Nazirlik xatırladıb ki, Gürcüstan heç vaxt bu formatda keçirilən görüşlərdə iştirak etməyib. Qeyd edək ki, ilk dəfə 3+3 formatında görüş ötən il Gürcüstanın iştirakı olmadan Moskvada baş tutub. İyulun 23-də İranın paytaxtı Tehranda Xarici İşlər Nazirlərinin iştirakı ilə keçiriləcək görüşdə isə siyasi, iqtisadi, təhlükəsizlik, nəqliyyat, enerji sahələrində regional əməkdaşlıq məsələləri müzakirə ediləcək. İşğaldan azad edildikdən sonra Xankəndi şəhərindəki tibb müəssisəsində ilk cərrahi əməliyyat icra olunub. 24 yaşlı Azərbaycan vətəndaşı oktyabrın 18-də qarın boşluğunda kəskin ağrılar, ürək bulanma, halsızlıq şikayətləri ilə tibb müəssisəsinə müraciət edib. Həkimlər tərəfindən zəruri müayinələr aparılıb, pasientə kəskin apendisit diaqnozu qoyulub və əməliyyat olunmasına qərar verilib. Onun üzərində apendektomiya əməliyyatı uğurla icra olunub. Vəziyyəti qənaətbəxş qiymətləndirilən polis orqanının əməkdaşı olan Atatürk Tağızadə ambulator müalicə üçün artıq evə buraxılıb. "44 günlük zəfər yolumuzun hər gününü böyük fəxarət hissi ilə təqdim etməyə, yaddaşımızı təzələməyə davam edirik. 2020-ci ilin 23 oktyabrında Vətən müharibəsinin 27-ci günündə nələr yaşanıb, birlikdə izləyək." "2020-ci il, oktyabrın 23-ü. Qiyamətə saxlamadığımız, qisas uğrunda çıxdığımız şərəfli yolumuzun 27-ci günü. Bütün cəbhə boyu döyüşlər davam edir.
düşmən müdafiə mövqelərimizi atıcı silahlar, minatanlar və toplardan atəşə tutur. Ordumuz cəbhənin Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində düşmənə ciddi zərbələr vurur. Ermənistan ordusunun bir neçə dayaq məntəqəsi dağıdılır, vacib ərazi və yüksəkliklər azad edilir, əsas ehtiyatlarına, hərbi infrastrukturuna ciddi zərbə vurulur. Döyüş texnikasını, silah-sursat, ərzaq və hərbi ehtiyac çatışmazlığı yaşayan düşmən mülki insanları məcburi şəkildə döyüşə cəlb edir. Tavuş və Qarakilsədən cəbhəyə gətirilən şəxsi heyət fərarilik edərək mövqeləri tərk edir. Heç bir vəclə öz hərbçilərini döyüş meydanında saxlaya bilməyən Ermənistan rəhbərliyi müxtəlif terror təşkilatlarının üzvlərini, o cümlədən xarici ölkə vətəndaşlarını münaqişə bölgəsinə cəlb edir. Onları muzlu döyüşü qismində işğal olunan ərazilərimizə gətirərək ölkəmizə qarşı istifadə edir. Hərbi əməliyyatlar zamanı zərərsizləşdirilən erməni döyüşçülər arasında çoxlu sayda Suriya, Livan, Amerika Birləşmiş Ştatları, Kanada, Yunanıstan və Fransadan gələn muzlular müəyyən edilir. Döyüş meydanında məğlub olması ilə barışa bilməyən düşmən növbəti hilə maşınını işə salır. Bir tərəfdən güya ordumuzun Ağdərə, Xocavənd, Xocalı və Qırmızı Bazar yaşayış məntəqələrini atəşə tutması, xüsusi təyinatlarımızın böyük bir bölməsinin məhv edilməsi, pilotsuz uçuş aparatımızın vurularaq Ermənistan ərazisinə düşməsi barədə yalan məlumatlar yayır. Digər tərəfdən də Tərtər, Ağdam və Ağcabədi rayonlarını intensiv atəşə tutur. Düşmənin mülki əhalinin yaşadığı əraziləri hədəf alması nəticəsində savaş başlayan gündən ümumilikdə 63 nəfər həlak olub, 298 nəfər xəsarət alıb, 2156 ev, 90 çox mənzilli yaşayış binası və 398 mülki obyekt yararsız vəziyyətə düşüb. Humanitar atəşkəs rejiminə əməl edən qoşunlarımız isə bütün cəbhə boyu əməliyyat üstünlüyünü saxlayır. Gün ərzində Ermənistan silahlı qüvvələrinin 3 pilotsuz uçuş aparatı müdafiə bölmələrimiz tərəfindən aşkarlanaraq məhv edilir. Digər 2 PUA isə xüsusi texniki vasitələrlə yerə indirilir. Ardınca düşmənin yerdəyişmə etməyə hazırlaşan canlı qüvvəsi, vəzirəli texnikası, artilleriya bölmələri, komanda məntəqələri sıradan çıxarılır. Prezident İlham Əliyevdən ard-arda növbəti qələbə tweetləri gəlir. Müzəffər Azərbaycan ordusu Xocavəndin Dolanlar, Bünyadlı, Cəbrayılın Dağtumaz, Nüsüz, Xələfli, Minbaşılı, Veysəlli, Zəngilanın Vənədli və Mirzəsənli, Qubadlının Zilanlı, Kürdmahrızlı, Muğanlı və Alaqurşaq kəndlərini işğaldan azad edib. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Döyüşlər artıq 27 gündür davam edir. Azərbaycan həm döyüş meydanında, həm də informasiya cəbhəsində düşmənin miflərini darmadağın edir, həqiqətin bərqərar olmasını təmin edir. Azərbaycan dünya mediasının diqqət mərkəzində olan əsas ölkələrdəndir. Hər gün Qarabağda aparılan hərbi əməliyyatlarla bağlı müxtəlif ölkələrin kütləvi informasiya vasitələrinə məlumatlar verilir. Eyni zamanda bir sıra ekspertlər, sosial şəbəkə fəalları bu platforma üzərindən müxtəlif informasiyalar təqdim edirlər. Psixoloji təsir üsullarından istifadə etməklə əhali arasında ruh düşkünlüyü yaratmağa cəhd göstərən düşmənin bütün təxribatlarının qarşısı alınır. İşğalçı Ermənistan və ordusu ilə bağlı illərdir yaradılan miflər, saxta məlumatlar darmadağın edilir. İnternet üzərindən yayımlanmasına baxmayaraq, kifayət qədər izləyicisi olan Baku TV-də savaşın ilk günündən başlayaraq informasiya müharibəsinin önündə durur. Televiziya əməkdaşları cəbhənin ən qaynar nöqtələrində baş verən ən dəqiq məlumatlarla ictimaiyyəti məlumatlandırır. Həmçinin Azərbaycanın haqq işinin, erməni vəhşiliyinin dünya ictimaiyyətinə çatdırılmasında fəal iştirak edirlər. Dünyanın aparıcı televiziya kanalları və media qurumları məhz Baku TV-nin süjetlərindən, xəbərlərindən istifadə edir. İsrail-Həmas müharibəsi hər an böyük güclərin də iştirak etdiyi qlobal toqquşmalara gətirib çıxara bilər. Bildiyiniz kimi, müharibənin ilk günlərindən Livan və Suriyadan da raket atəşinə məruz qalan İsrailə Amerika Birləşmiş Ştatları hərbi yardımlara başladı.
Netanyahu Hizbullahla bağlı Livana xəbərdarlıq etdiyi bir vaxtda okeanın o biri tayından münaqişədə yeni tərəfləri meydana çıxacağı təqdirdə ABŞ ordusunun hərəkətə keçəcəyindən bağlı anons verilib. Fələstin-İsrail münaqişəsində Hizbullahın fəallaşması Livana dağıdıcı nəticələr gətirəcək. Bunu İsrailin baş naziri Binyamin Netanyahu deyib. Hizbullah hərəkatı həyatını səhvin edəcək. Biz ağlasığmaz miqyasda zərər verəcəyik və bu Livan üçün dağıdıcı olacaq deyə baş nazir əlavə edib. Bu arada Pentagon İsrailə hansı halda ordu göndərəcəyini açıqlayıb. Amerika Birləşmiş Ştatları ordusu İsrail və Həmas arasında münaqişədə yeni tərəflər meydana çıxacağı təqdirdə hərəkətə keçməyə hazırdır. Bunu Pentagon rəhbəri Lloyd Austin deyib. Əgər hər hansı ölkə və ya qrup bu münaqişəni genişləndirməyə çalışırsa, mənim məsləhətim odur ki, buna cəhd etməyin. Özümüzü müdafiə etmək hüququmuz var və lazım gələrsə, bunu etməkdən də çəkinməyəcəyik deyə Pentagon rəhbəri əlavə edib. Qeyd edək ki, oktyabr 7-sində Həmas İsrailə xeyli sayda raket atıb. Minlərlə yaraqlı İsrail ərazisinə daxil olaraq, onlarla hərbi texnikanı və 100-dən çox mülki şəxsi girov götürüb. Bunun fonunda Binyamin Netanyahu ölkənin müharibə vəziyyətində olduğunu bəyan edib. İsrail müdafiə qüvvələrinin cavab əməliyyatı dəmir qılınclar adlandırılıb və məqsəd lərindən biri də Həmasın məhv edilməsidir. İsrail hərbi hava qüvvələri Qəzza zolağında Həmasın yüzlərlə hədəfinə zərbələr endirib. Yaxın Şərqdəki münaqişə və qaz kəmərlərinə qarşı təxribat ehtimalı Avropa İttifaqını çətin duruma salıb. Belə ki, ittifaq yaranan vəziyyətə görə qazın qiyməti ilə bağlı limitin müddətini uzada bilər. Artıq bunun mümkünlüyü nəzərdən keçirilir. Avropa İttifaqı qazın qiyməti ilə bağlı limitin müddətini uzada bilər. Financial Times-ın yaydığı xəbərə görə, İttifaq bu ilin fevralından tətbiq edilən limitin müddətinin uzadılmasının mümkünlüyünü nəzərdən keçirir. Buna səbəb yaxın şərqdə münaqişə və qaz kəmərlərinə qarşı təxribat ehtimalıdır. Avropa Komissiyasının İttifaq ölkələri üzrə təqdimatında qeyd edilib ki, qazın qiyməti ilə bağlı tətbiq edilən limit negativ nəticələrə səbəb olmayıb. Əksinə, 2022-ci illə müqayisədə qiymət 90% azalıb. Xatırladaq ki, Avropa İttifaqı 2023-cü ilin fevralın 15-dən qazın qiyməti ilə bağlı 1 megavat saat üçün 180 dollar, 1000 kub metr üçün 1850 avro müəyyən edib. Əgər 1 megavat saat üçün qazın qiyməti 3 gün ardıcıl 180 dollar aşarsa, 180 dollar limiti tətbiq edilir. Davam edirik. Qubada dəhşətli qəza baş verib. Hadisə nəticəsində avtomobillərin birində olan 5 nəfərdən 3-ü həyatını itirib. Bugün saat 15:00 radələrində Quba-Xınalıq yolunun 3-cü kilometrliyində Quba rayon sakini Fərhad Talıbovun idarə etdiyi VAZ-2107 və Bakı şəhər sakini Nigar Məmmədovanın idarə etdiyi Infiniti markalı nəqliyyat vasitələri toqquşub. Hadisə nəticəsində Fərhad Talıbov eləcə də sərnişinləri Sübhan Salmanov və İlkin Rızayev aldıqları bədən xəsarətlərindən hadisə yerində ölüblər. Avtomobildə olan digər iki nəfər də müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı Quba rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb və araşdırmalar davam etdirilir. Və sonda Toronto Daily reisini həyata keçirən təyyarə Bakı havalimanına təcili iniş edib. Hadisənin təfərrüatları barədə Azərbaycan hava yollarından açıqlama verilib. Toronto Dehli reysini yerinə yetirən Air Canada aviaşirkətinə məxsus təyyarənin kapitanı Heydər Əliyev beynəlxalq aeroportuna təcili eniş sorğusu göndərib. Buna səbəb təyyarənin sol mühərrikində yağ təzyiqinin aşağı olması olub. Boeing 777 yerli vaxtla saat 15:50-də Bakı havalimanına uğurla eniş edib, hava gəmisində 301 sərnişin olub. Hazırda təyyarəyə baxış keçirilir və hadisənin bütün şərait və səbəblərini müəyyən etmək üçün zəruri tədbirlər kompleksi təşkil edilir. Belə dəyərli izləyicilərimiz, günün ilk xəbər buraxılışını təqdim etdik. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında təkrarən görüşmək ümidi ilə.